Milli Məclisin pay sessiyası üzrə növbəti plenar iclası keçirilir. İclasın gündəliyinə 12 məsələnin müzakirəsi daxil edilib. İclasda Başnazir Əli Əsədov və hökumət üzvləri iştirak edirlər. İndi biz əməkdaşımız Şəhla Poladovaya bağlanırıq. O bizə müzakirə olunan məsələlərlə bağlı ən son məlumatları çatdıracaq. Salam Şəhla, səni dinləyirik. Salam Güneyl, hər vaxtınız xeyir olsun. Bəli, Milli Məclisin bugün keçirilən plenar iclasında 2025-ci ilin dövlət büdcəsi haqqında qanun layihəsi birinci oxunuşda müzakirə olunur. İlk olaraq büdcə zərfini İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Azər Əmiraslanov təqdim etdi. Komitə sədri bildirdi ki, hər il olduğu kimi bu ildə Şərqi Zəngəzur və Qarabağın bərpası əsas prioritet istiqamətlərdən biridir və bu istiqamətə təkcə 4 milyard manat vəsaitin ayrılması nəzərdə tutulur. Eləcə də büdcə zərfində əsas yeri sosial istiqamət tutur və əhalinin sosial rifahının yaxşılaşdırılması da büdcə zərfində xüsusi yerə malikdir və məhz qeyd etmək istəyirəm ki, gələn il sosial paket təxminən 3 milyon insanı əhatə edəcək. Bura təbii ki, əmək haqqı və pensiyaların artırılması da daxildir. Bundan başqa, komitə sədrinin çıxışından sonra Maliyyə Naziri Samir Şərifov çıxış etdi. Nazir hərbi təhlükəsizlik və müdafiə xərclərinə diqqət çəkdi. Qeyd etdi ki, büdcə zərfindən 8,4 milyard manat təkcə hərbi istiqamətə ayrılacaq. Eyni zamanda isə ümumilikdə nazir 2024-cü illə 2025-ci ilin dövlət büdcəsi arasındakı fərqi müqayisə etdi və qeyd etdi ki, təkcə gələn il 5,3% artım nəzərdə tutulur. Ümumilikdə isə büdcə xərcləri 47 milyard 589 milyon manat olacaq. Hazırda isə İqtisadiyyat Naziri Mikayıl Cabbarov çıxış edir və təbii ki, onun çıxışı ilə bağlı irəliyən buraxılışlarımızda məlumat verəcəyik. Onu da qeyd etmək istəyirəm ki, büdcə müzakirəsi 3 gün davam edəcək. Günel, bu saata təqdim edəcəklərimiz bu qədərdir. Sözü sizə ötürürəm. Təşəkkür edirəm Şəhla, ətraflı məlumat üçün buraxılışımız.